Azərbaycan Birliyi ölkələrinin Rusiya təbii qazından ciddi asılılığı hələ də qalmaqdadır. Xüsusən Almaniya enerji idxalının az qala 50%-ni Rusiya üzərindən qurmağının peşmanlığını çəkir. Və hazırda Almaniya bu təhlükənin qarşısını almaq üçün nələr edir? İqtisadçıların, siyasətçilərin fikirləri, daha doğrusu planları üstüstə düşürmü mövzusunu Avropa Büronusu araşdırıb Artıq bir çoxları sual verməyə başlayıb. Necə olub ki, Almaniya kimi bir ölkə öz enerji ehtiyacının az qala yarısından çoxunu indi sanksiyalar atəşinə tutduğu Rusiyaya etibar edib. Və indi bu səhvi düzəltməyi mümkündürmü? Birinci sual siyasətçilərə ünvanlanır ki, ona da Almaniyanın iqtidarda olan ən ranglı siyasətləri bu bir səhvdir, ətraflı cavabı verirlər. İkinci sual isə daha çox iqtisad mütəxəssislərinə ünvanlanır. Onların əksəriyyəti müsbət cavab versə də, mütləq əlavə edir ki, bu sadə və tez başa gələn proses deyil. Böyük problemə hazır olmaq lazımdır. Avropanın 1 nömrəli iqtisadiyyatına malik olan Almaniyanın enerji ehtiyaclarını özündə əks etdirən rəqəmlər olduqca böyükdür və belə olan halda təbii ki, e, qısa bir zamanda enerji idxalı siyasətində köklü dəyişikliklər elənmək böyük problemlər yarada bilər, çünki hazırda Almaniya həmin o problemlərlə üz-üzədir. Rusiyadan enerji asılılığını sıfıra endirməkdə qərarlı olan ölkə hazırda çox böyük layihələri analiz edir. İlk növbədə daxili imkanları artırmaq yolları araşdırılır. Fläk və günəş enerjisinə bel bağlamaq olar mı? Düşünənlər var. Ki, a gele. Mümkündür. Hatta bu yolla bütün enerji ihtiyacını da ödemek olar. Ama Can Deutschland mit 2% seiner Landfläche Almaniya ərazisinin 2 faizini günəş batareyaları ilə örtsək ölkənin enerji ehtiyacını ödəyər, amma bunun üçün böyük iş və uzun zaman tələb olunur. Əlbəttə də bura digər enerji növlərini və idxalı da əlavə edə bilərik. Amma bütün hallarda Almaniyanın enerji asıllığını yox etmək üçün optimist olaraq 2030, real olaraq 2035-ci ilə qədər zaman tələb olunacağını düşünürəm. Təbii ki, Almaniyanın 2035-ci ilə qədər gözləmək fikri yoxdur və bu çox risklidir. Deməli, xarici imkanlar da araşdırılmalı, artırılmalıdır. Şərqdən gələn qazdan imtina etməli olan Almanlar cənub variantlarını analiz edirlər. Ciddi tərəfləşlərdən biri isə Azərbaycandır. So, dass man Gas auch Ja, bu sahəli bütövlükdə Avropa üçün olduqca vacibdir. Məsələn, İtaliya ehtiyaclarını bunu vasitəsilə ödəyir. Digər ölkələrə həmçinin Almaniyaya ixracın genişləndirilməsi isə hazırda əsas prioritetdir. Düşünürəm ki, Azərbaycan Avropa üçün həm öz resursları ilə, həm də tranzit olaraq üzərindən ötürə bildiyi enerji ilə ciddi bir tərəfdaş olaraq qalır. Bütün bunların reallaşması isə vaxt aldıqca hazırkı durum ciddiləşir. Yanacaq tarixi rekord vurub. Sadə insanlar ilin sonunda böyük rəqəmli nağd xalunq, yəni kommunal xərclərə əlavə hesabın gələcəyindən qorxurlar. Maşınma yanacaq doldurmaq vaxtı yetişəndə narahatlıqla düşünürəm ki, görəsən benzin indi hansı qiymətədir. Bu hissləri hər kəs keçirir. Avtomobillə işə gedib gələn də evində istilikdən, qazdan istifadə edəndə ən çox narahatlıq yaradan odur ki, bu qiymətlərin son həddi bilinmir. Hələli sadə Alman səbir nümayiş etdirir. Rus qazından olan asıllığın son bir ayda 50%-dən 40-a endirilməsi onlara ümid verir. Hətta hökumətin enerjiyə maksimum dərəcədə qənaət edin xahişini də anlaqlı qarşılayır. Çalışır ki, axşamlar evdə işığı yandırmasın, istirahət günləri şəxsi avtomobildən istifadə etməsin. Amma o da bəllidir ki, Alman seçicisi ikinci dəfə bu bir səhv idi kimi üstdördlüyə cavaba fərqli reaksiya verə bilər. Şahin Abbasov ilə Paul ATV-nin Avropa bürosundan.